Salam, dəyərlilər izləyicilər. İndi sizə bu gün Dövlət İmtahan Mərkəzi tərəfindən keçirilmiş əvvəlki illərin məzarları üçün buraxılış sınaq imtahanının riyaziyyat fəslinə verəcəm. Başlaq ilk sualımızdan. 61-ci sual. İki perpendikulyar müstəvinin hər birindən çövhdə 5 santimetr məsafədə yerləşən nöqtədən Bu müstəvlərin kəsişmə xəttinə qədər olan məsafəni tapın. Burada, yəni məcbur deyil, məcbur deyil idi, daha doğrusu müstəvinin tam çəkməyə, sadəcə onun tillərini çəkirəm. Deməli, nöqtəmiz də burdadır, hardasa burada bir yerdədir. Burdan hər iki, hər iki müstəvəyə qədər olan məsafəni bizə verib buran kökdə 5 verib buran da bizə verib kökdə 5 kökdə 5 verir bizə indi bizə deyir ki iki perpendikular müstəvidə olduğu üçün bura da 90-dır bura 90-dır baxırıq burada dörd bucaqlı alındı üç tərəf bucaq 90 dərəcədir burdan çıxır ki dördüncü bucaq da 90 olacaq burada alındı kvadrat Bizdən də müstədlərin kəsişmə xəttinin qalan məsafəni, yəni buranı soruşur, yəni x. Bizə ilə bir üç kvadratın tərəfini verib, onun diaqonalını soruşur. Yəni kvadratın tərəfi verilibsə, diaqonalı, yəni x olacaq, onun tərəfinin kökdə 2 misli. x bərabər kökdə 5-i vurmaq lazımdır kökdə 2-yə. Nəticə olacaq kökdə 10. Yəni doğru cavabımız burada E variantıdır. 62-ci sual. A çoxluğu, B çoxluğu və C çoxluğu verilib. A birləşir B, kəsişir C çoxluğunu soruşur. Burda nəyə fikrimiz lazımdır? Ayinan B-nin birləşməsi A-nın və B-nin bütün elementlərdən təşkil olunmuş çoxluğudur. C-nin kəsişməsi isə onların ortaq elementlərinə baxmaq lazımdır. 1 1 C-də var, A-da da var. Bir götürəcəyik. Sonra 3 3-də var, olduğu üçün götürəcəyi. 4 heç birisində yoxdur, 4 kəsişmədə olmayacaq. 7 b-də olduğu üçün kəsişmədə olacaq. 10-da yoxdur. Yəni 10 kəsişmədə yoxdur. Deməli cavabımız olacaq 1 3 7. -di. Yəni doğru cavab D variantı. Növbəti sual. Radiusları 18 sm, 10 sm olan iki çəvrə xaricdən toxunur. Bu çəklər mərkəzləri arasındakı məsafəni tapın. Deməli, iki çəvrə xarizədən toxunursa, onların mərkəzləri arasındakı məsafə olacaq radiusların cəmi. Onların mərkəzləri arasındakı məsafə radiusların cəminə bərabərdir. Yəni bu şəkli açdınız, görünür onsuz da burada. Deməli mərkəz buradır. Böyükündə mərkəzi buradır. Bezdən bunların mərkəzə rəssən ki, məsələyə sölüşür. Bu məsələni sölüşür bizdən. Bura balaca yerdir, bura böyük yerdir. Birini 10 verib, digərinə 18 verib. Ona görə yazırıq ki, o 10 + 18, doğru cavab olacaq 28. Yəni doğru cavabımız B variantıdır burada. 64-cü sual. Tərlini həll edin. Burada ne tamam kvadrat tənli içdi. Ne 9 y kvadrat alınır beraber 4 e. Her tabi 9'a bölsem y kvadrat olacak. 4'ün 9'a nisbəti. Kvadrat 9'a 4 ise demeli ədəd özü olacak. Ya müsbət ya da mənfi. Üstə 2 yəni plus minus üstə 2. Doğru cevabımız B variantı. 65-ci sual. Oturacağı 16 santimetr olan, bərabəryanlı üçbucağın təpə bucağı 120 dərəcə olarsa, yan tərəfini tapın. Bərabəryanlı üçbucaqma ehtiyacım olacaq burada. Bərabəryanlı üçbucaq. Olsun bərabəryanlı üçbucaq. Təpə bucağı bizə verilib 120 dərəcə, oturacağı da verilib 16. Bizə yan tərəfi soruşur. Yan tərəfə x deyirəm. İndi buradan təpədən hündürlük çəkəcəm, hündürlük oturacağa. Bərabər yanlı üçbucuğun təpədən oturacağa çəkmiş hündürlük oturacağı yarıya verəcək. Yəni 8 8 həm də təpədəki bucağı yarıya verəcək. Təpə bucağı 120 dərəcə olduğu üçün bura olacaq 60 dərəcə, 60 90 bura olacaq 30 dərəcə. 30 60-ın qarşısı 8, 30-un qarşısı hündürlükdür, h'dir. 30-un qarşısı h olacaq. 8-in kök3-ə nisbəti, 8-in kök3-ə nisbəti. Bizdən yan tərəfi x-i soruşduğu üçün yan tərəf x, yəni bərabər olacaq 2h. Çünki yan tərəf x 90-ın qarşısıdır. 30-un qarşısı h olduğu üçün yan tərəf olur 2h. x olacaq 16-nın köklü 3-ə nisbəti. Yəni doğru cavabımız C variantı. Qoşmasına vuracaq C variantı alınacaq. Növbəti sual: sinus 33 dərəcə, kosinus 63 dərəcə, kosinus 33 dərəcə, sinus 63 dərəcə ifadəsinin qiymətini hesablayın. Bu hazır düsturdur. Yəni bizə verəcək sinus 33 dərəcə - 63 dərəcə. Bu da bərabərdir sinus -30 dərəcə mənfi tşır qarşıya olur sinus 30 dərəcəyə. Mənfi sinus 30 dərəcə 1/2 deməkdir. Yəni doğru cavabımız C variantı. 67-ci sual və sualımız belədir. Bağdakı ağacların 11-də 11 4 hissəsi alma, 11-də 2 hissəsi isə armud ağacıdır. Digər meyvə ağacları bağdakı ağacların hansı hissəsini təşkil edir? Deməli, burada 11-də 4-lə 11-də 4-lə 11-də 2-ni toplayacam. Alacaq 11-də 6. Deməli 11-in 6 hissəsi alma ilə armuddur. Digər meyvələr birlikdə çıxmalıyəm 11-də 6-nı. Bu da olacaq 11-də 5. Yəni 11-də 5 hissəsi olacaq digər ağaclar. 68-ci sual vektorların skalar hasil soruşur. İki vektorun skalar hasilini tapmaq üçün Onların uyğun koordinatların hasilini vurub, yəni hasilin tərsini toplayacağıq. Yəni 4 vur 1 üstəgəl y-lərin hasili 5 vur -4 üstəgəl z-lərin hasili 1 vur 4. 4 üstəgəl -20 üstəgəl 4. Bu bərabərdir -12. Yəni doğru cavabımız A variantı. 69-cu sual və sualımız belədir. Deməli, 3 cosinus x = 2 cosinus kvadrat x tənliyini həll edin. Deməli, bunu yazırıq bu şəkildə: 2 cosinus kvadrat x - 3 cosinus x = 0. Burda cosinus x-i çıxarda mötərizə xaricinə, qalır 2 cosinus x 2 cosinus x - 3 = 0. Burada 2 hal mümkün ola bilər. cos x = 0 dısa, cos 0 alır 0-da, üzr istədim, 90-da, 270-də. Onda gəl həllini yazırıq ki, x = 90 + pk. 90-nı zərir 180 gələndə 270 eləyirəm. İndi digər tərəfdən də 2 cos x - 3 = 0 yazıram. 2 cos x = 3-ə cos x = 1.5. Burada isə alınır ki, x daxil boş çoxluq. Niyə? cos x-in maksimum qiyməti 1-dir deyə, minimumu -1. Yəni cos-un qiymətlər ərazisi -1-1 parçasıdır. 1.5 həmin parçada olmadığı üçün bu həll deyil. Yəni doğru cavabımız olacaq E variantı. Keçən növbəti sualımıza. 70. Dəyərçi a, c, d, e f nöqtələri bir düz xətt üzərindədir. Bu nöqtələrdən təsadüfen seçilən 2 nöqtədən birinin çevrəyə aid olması, digərinin aid olmaması ehtimalı tapın. İndi burada nəyə baxmaq lazımdır? Deməli, birinin çevrəyə aid olmaması nöqtə aid olmasını baxaq. Deməli 5 nöqtə var burada. 5. Çevrəyə aid olma halçasını soruşursa, olma ehtimalı olacaq 5/2. Yəni birini seçsəm, yəni əl vəşıyaların sayı burada neçədir? 2-dir. Bizim halların sayı 5-dir. Yəni birinin artı çevrəyə aid olmaması üçün məli 5 də 2 olacaq. Birini seçdim. Növbəsində 4 də nöqtə qalıb. 4-dən də birini seçməliyəm, amma o çevrəyə aid olmamalıdır. Onda da 3 də nöqtə var. 3 nöqtə. Vur 4 də 3. İndi bu həldimi? Yox, həll deyil. Niyə? Ola bilsin ki, birinci mən seçəcəm, çevrəyə aid olmaması sonra çevə aydılman nöqtələrində. Ona görə bunların yerini dəyişəndə fərq edir. Bunu vurmaq lazımdır. İki hal oldu olsa iki faktoru vurmaq lazımdır. Bu da bərabərdir 5/2 vur 4/3 1-ə vur 2. Burada 2 ilə 2-nin hasilı 4, 4-lər ixtisar gedəcək və 5/3 qalacaq. Bunu kombinonla da yazmaq olar. Kombinonla da belə yazacaqsınız. 1 2 3 4 5. 5-dən ikisi seçilir. Sura onlardan biri k/2-dən 1, digərində k/3-dən 1. Bu şəkildə yazıb hesablasa cavab gəlib çıxır. 71-ci sual. Bərabərsini həll edin. Burada 2-ni içəri vursam 2x + 8 - 6. 4-ü içəri vursam 4x + 8. Aydın məsələdir, 8 də istaha olar burda. -6 < 4x - 2x-dən plançı 2x bölünsün -6-dan. Yəni x bölünsün -3. x -3-dən böyük. -3 müsbət sonsuzluq. Yəni doğru cavabımız E variantı. 72-ci sual. x-i verib -13.5 olduqda ifadəsinin qiymətini tapın. Gətirib birnə yazırıq. 10 - 4 * -13.5 = 10 üstə gəl 4də 13.5-ə vurmaq lazımdır. 4 dəfə 5 20, 4 dəfə 13.5 52 54 olacaq. Bu da olacaq kökdə 64 və nəticə 8. Yəni doğru cavab D variantı. 70-ci 3-cü sual. İfadasını xökərin standart şəkildə göstərin. Deməli, iki ifadə fərqinin kvadratı, birincinin kvadratı bizə verir 1/4 a^4 çıxılsın hasilərin kimisdi? Hasilərin kimisdi? 2də 1 ilə 2 gələcəksar. Çıxılsın 3 a kvadratı b kubu üstəyin 2-nin kvadratı 9 b üstü 6. Yəni doğru cavab olacaq bu şəkildə. 4/1 a üstü 4 iç a kvadrat b kub 9 b üstü 6. Yəni doğru cavabımız burda b variantıdır. A variantını hansı məntiqinlə yazıblar, Allah bilir. Növbəti 74-cü sual. Tənliyi həll edin. Burada nəyə fikir vermə lazımdır? Loqarifm 2 əsasdan bu ifadənin nəticəsi 0-dır. Deməli bura 1 deməkdir. Çünki loqarifm 2 əsasdan 1 0 deməkdir. Oncuya yazırıq loqarifm 3 əsasda loqarifm 5-dən x bərabər nəyə? 1-ə. Bunun da 1 olması üçün burası, yəni bu hissəsi olmalıdır 3. 100 3, 3 1 deməkdir. Demə loqarifm 5-dən x bərabərdir 3-ə x bərabərdir 5-in sağdakı qüvvəti, yəni 5-in kubu. Bu olacaq 125. Yəni doğru cavabımız 125-dir burada. 75-ci sual. Oturacağının diaqonalı 5√2 olan kubun tam səthinin sahəsi. Kubun bütün üzləri Kvadratda oturacağı da kvadratdır. Kvadratın diaqonalı onun tərəfinin kökə 2 mislidir. Veri 5 kökə 2. a = 5. Kubun tili yolu 5. Kubun tam səthi S tam bərabərdir kubun bütün yüzləri kvadrat olduğu üçün 6 üzü var. 6a kvadrat olacaq onun tam səthi. 6 * 5-in kvadratı. Bu da bərabərdir 6 * 25 və nəticə olacaq 150. Yəni burada doğru cavabımız olacaq 150. 76-cı sual. İfadəsinin qiymətini tapın. Bura nəyə baxmaq lazımdır? 3 ilə 33-ün yerini dəyişsəm əgər. Loqarifm 3 əsasından 33 bərabərdir 1 bölünsün loqarifm 33 əsasından 3. Yerinə yazanda sürətə qalxacaq. Loqarifm 2 əsasından 33 vurulsun loqarifm 383. Bu da çıxılan loqarifm 2-dən 3. Burada çıxın, İndi burada nə eləmək lazımdır? Mən ikincini, əslində burada məntiqilə belə bir şey deyə bilərəm. Bunlar elə bir ixtisar gedir. 2-sənə 3 qalır və nəticə 0-a gələcək. Am bunu göstərmək lazımdır. Ona görə də yazıram onu bu şəkildə. Bərabərdir. Loqarifm 2 əsasdan 33 vurulsun 2 əsasda başqa bir əsasda keçir. Mən bunu keçirmək istəyirəm 2 əsasda. Yazıram logarifm 2 əsasdan 3 bölünsün logarifm 2 əsasdan 33 - logarifm 2 əsasdan 3. Bunlar ixtisar gedəcək və qalır logarifm 2 əsasdan 3 - logarifm 2 əsasdan 3 və nəticə 0. Yəni burada doğru cavab 0-dır. 77-ci sual. İfadəsinin qiymətini hesablayın. 16^4, 16^4. 16 nə 16 16 deməkdir? 2^4 deməkdir. Onda üstü 4. Üstə yəni 2^17 bölünsün 4^8. 4 2^2 deməkdir. Onda üstü 8. Üstü 16, üstə el, üstü üstü 2^16 üstə yəni 2^17 bölünsün 2^16. Bu nə bərabərdir? 2^16-nı çıxarda mətarizə xarici ilə sürətdən. 1^2 qalır və 2 üstü 16. 2 üstü 16-lar ixtisar gedəcək və qalır 1 + 2, bu da 3. Yəni bura doğru cavabımız 3-dür. 78-ci sual. Bərabərliyini ödəyən z kompleks ədədinin həqiqi hissəsini tapın. Həqiqi hissəsini soruşur. Burada nəyə fikir verməliyik? Birinci tərəfin sürətini z kvadratı + 4-ü. Mən yaza bilərəm bu şəkildə. z kvadrat - 4i kvadrat. Bu nə deməkdir? z - 2i z + 2i bu birinci kəsr. ikinci kəsrin sürətini, yəni z kvadrat üstə 16-nı yazıram. z kvadrat - 16 i kvadrat. Bu da olacaq z - 4i z + 4i. İndi bunları yerinə yazanda z - 2lər ixtisar gələcək. z - 4i lər də ixtisar gələcək. Birinci kəsridə qalacaq Nəticə olaraq qalacaq bizdə z üstəgəl 2i 2-nin kəsridə z üstəgəl 4i bərabərdir 24 * 16i 2z 2z 2i 4i 6i sağa keçəndə 24 üstəgəl 10i alınacaq. Hər tərəfi 2-yə bölsəm z olacaq 12 üstəgəl 5i Deməli, həqiqi istənin soruşduğu üçün həqiqi istə burada 12-dir. Yəni doğru cavabımız burada 12-dir. 79-cu sual. Deyir ki bizə həcmi 45 kub olan hovuzun 18 dəqiqə ərzində su ilə doldurulması grafiki göstərilmişdir. Suyun axma sürətinin ən gecik olduğu zaman aralığında hovuzun neçə faizi dolmuşdur? Hovuzun neçə faizi? Su ən azı aşağı təzyiqdən burda vurulub. Çünki buran düz xəttdir, bucağımızal daha kiçisidir. Burada biraz sərtdir. Burada da biraz sərtdir, amma bura bucağımızal daha kiçisidir. Yəni bu aralıqda hovuzun hovuza 9 kubmetr su gedib. Deyir ki, neçə faizid olub? Hovuz 45 kubmetr su tutur. Deməli, bizdən soruşulur ki, 9 45-in neçə faizidir? 9 böl 45 1/5 hissəsidir. Bunu da faizə çevirsək 20% faizə olacaq. Yəni bura doğru cavabımız 20%dir. 80-ci sual və sualımız belədir. Sualımız belədir. Bu 80-ci sual. Kvadratın diaqonaları uzunluğu 6 kök 2 olan AB parçası üzərinə olarsa, hər üç kvadratın perimeterlə cəmini tapın. Burada böyük kvadratın tərəfinə mən deyəcəm. A bura B deyəcəm, bura C. Bunun diaqonalı olacaq A kökdə 2, bunun diaqonalı olacaq B kökdə 2. Bura olacaq C kökdə 2. Deməli A kökdə 2 + B kökdə 2 + C kökdə 2. Bizə verilib neçə? 6 kökdə 2. Hər birinin kökdə 2-yə bölsə A + B + C olacaq 6. Perimetrlərin cəmi nə soruşur? 4a vursam 4a + 4b + 4c olacaq 24. Yəni perimetlərin cəmi olacaq 24. 81-ci sual. Deyir ki bizə 20 nəfərdən ibarət turist qrupunda qadınların yaşlarının ədədi ortası 24, kişilərin yaşlarının ədədi ortası isə 29-a bərabərdir. Bütün turistlərin yaşının ədədi ortası isə 26 olarsa, qrupda neçə nəfər qadın var? Deməli, qadınların sayını x deyirəm. Kişi də olacaq kişi. 20 nəfər olduğu üçün 20 - x olacaq kişilərin sayı. Yəni burada qadınların yaşının ədədi ortası 24. Onda yaşları cəmi cəm yazıram. Cəm olacaq 24x. Kişilərin Yaşlı nədi ortası isə 29dur. Cəm olacaq 29 vurulsun say. Ümumi yaşların ədədi ortasını da verib bizə. Bütün turistlərin yaş ədədi ortası 26. 26dirsə, deməli ümumi say ümumi say yazam burda. Ümumi say 20dirsə, ədədi orta 26dirsə, 20ni 26yə vuran da 520. Ümumi cəm budur demə. Demək bunların cəmi buna bərabərdir. Yəni 24x üstə gəl, 29 vur 20 - x = 520-yə 24x üstə gəl 29u 20yə vuranda 580 - 29x = 520-yə 580 - 5x = 520-yə 5x = 60-a x olacaq 12 x 12 deməli qrupda 12 nəfərinə var Qrupda 12 nəfər qadın var. Növbəti sual 82-ci sual. ABC üçbucağında bucaq C 90 dərəcə. AD tən böləndir. AB 30-dur, CD DB nisbəti. Yəni bura 3k, bura 5k. Oğlu neçə k? 8k. Bura 8k-dır. Adət həmbən olduğu üçün eyni zamanda bura olacaq 3-ün, bura olacaq 5-in. 5-in təbii xassəsinə görə. Ocaq bura alınır. 5n-imiz, 5n-imiz 30dusa n olacaq 6. n6 olacaq. n6. n6dusa deməli bura nəçə olacaq? n6 olduğu üçün bura olacaq 18. Bura 18. İndi 3n, 5n isə bura da olacaq 4n. Yəni 4n şəklində olacaq. Pifaqor üçlüyündən görə n6 olduğu üçün bura olacaq 24. 24. Bizdən də soruşur ABC üçbucağın sahəsi. SA, BC-nin sahəsi. S üçbucaq yani, ABC bərabərdir katetlərinin hasilinin yarısı. AC-nə BC-nin hasilinin yarısı. A C, 18 BC BC 24. Onda yarısı olacaq 216. Yəni doğru cavab 216-dır burada. 83. Euler Venn diaqramında A və B çoxluqları ilə uyğun olaraq artan AN ədədi və B-nin həndəsi silsilərin bir neçə həddi göstərilmişdir. Bu çoxluqların ortaq elementləri verilmiş sistemlərinin ilk 2 həddi və a7m b5n olarsa a+n cəmini tapın soruşur bizdən. Burda nəyə baxırıq? Burda. Deməli a1-imiz 16-dır. a2 24-dür. Eyni zamanda b1 16-dır. B2 də 24-dür. İndi bizdən A7 A7-ni soruşur. Belə B5. B5. A7-ni və B5-i tapmalıyəm, sonra da onları cəmləməliyəm. Burada açıq ayın görünür. Burada ədədlər silsilə olduğu üçün A2 bərabərdir A1 + d. Yəni 24 = 16 + d. D=8. Yəni burada silsdə fərqi nədir? Silsə fərqini tapdıq 8. Silsə fərqi 8-sə deməli A7 olacaq. A1 + 6D. A1 16. D 8 olduğu üçün 48, nəticəcə 64. Deməli bura olacaq 64. E-ni tapdıq 64. Həndəsədə B2 = B1 * Q. Yəni 24 bərabərdir 16 vurulsun 2. 2 də bərabərdir 16 da 24. Yəni 2/3. B5. B5 bərabərdir B1 vurulsun 2 üstdə 4. B1-imiz nəçədir? 16. 2 üstdə 4, 2/3 üstdə 4 olacaq 16 da 81. Burada 16-lar ixtisar gedəcək. 16-lar ixtisar gedəcək və nəticə qalır bizdə 81. Deməli burada 81-dir. Bizə nə soruşur? n+n cəmi nəyə bərabərdir? 64 + 81 olacaq 145. Yəni burada da doğru cavab 145 olacaq. 84-cü sual. y = x2 - 4x + 8 funksiyasının qrafikinin karnat başlanğıca nəzərən simmetrik 7-nin əmsalından alınan parabolun təpə nöqtəsinin koordinatlarını tapın. Deməli bunun təpə nöqtəsini tapsaq bəs eləyəcək. Deməli y bərabərdir x2 - 4x + 4 + 4, 4. Yəni 8-i parçaladım. Bu hissə bizə verir x - 2-nin kvadratı + 4. Deməli bu parabolun təpə nöqtəsi 2 4 verilə. Koordinat başlanğığına nəzərən simmetrik çevrilsə təpə nöqtədə olacaq digərinin təpə nöqtəsi olacaq -2, -4. Yəni doğru cavabımız bu şəkildə olacaq: -2, -4. Növbəti 85-ci və sonuncu sualımız. Şirniyyat mağazası nümayiş üçün tort maqetini hazırlayır. Bunun üçün silindir formalı 3 qutu üst üstə qoyularaq yapışdırılmış və şəkləyənki formanı almışdır silindirlərin oturacaqların radiusları 4 2 1 nisbətində, hündürlükləri isə ortadakı silindrin oturacağının radiusuna bərabərdir. Deməli bura nəyə baxma lazımdır? Burada radius k-dır, burada radius 2k-dır, burada radius isə nədir? 4k-dır. İndi deyir ki, hündürlükləri isə ortadakı silindrin oturacağının radiusuna bərabərdir. Yəni hər birinin hündürlüyü olacaq 2k. Yəni hər birinin hündürlüyü olacaq 2k. Yəni bizdən də de sor deyir ki, bizə deyir ki, burada eee maxtın həcmi. Deməli silindrin həcmi pi r kvadrat vur h deməkdir. Pi r kvadrat vur h. İndi n üstəki silindrin həcmi pi vurulsun radiusu k-dır, k kvadrat vur h. h, -H 2k-dır, hamsındakı enidir. Üstə növbəti, ikincisi pi vurulsun radius 2k-dır. radius 2K'dır. Kvadratı 4K kvadrat. Vur H. H 2K. Üstüne gel. En alttaki pi vurulsun. Radius 4K'dır. Kvadratı 16K kvadrat. Vur H. H 2K. Bərabərdir. 5250 pi. İndi burada alınır birinci də. 2 pi K kub. Üstüne gel. İkinci de alınır. 8 pi K 3-cü də alır 32 p k³. Bərabərdir 5250 p. İndi burada nə eləmək lazımdır? Bunları ilk öncə toplamalıyıq, toplamalıyıq. Deməli, topluyub və nəticəni də bölməliyik. Deməli, 2 8 42 p k³ bərabərdir 5250 p. İndi 5250-ni bölməliyəm 42-yə. Buradan alınır K kub bərabərdir. ixtisar 125. K da olur 5. Kan tapdıq 5. K 5. Bizden maçetin hündürlüğü. Maçetin hündürlüğü 100 2K olacak. Çünkü birinin hündürlüğü 2K ise 3'ün de hündürlüğü olacak 6K. 6K. Altında da 5'e vursak netice olacak 30. Demek ki maçetin oldu 30. Suallarımız bu kadar. kanala abunə olmağı və videoları like etməyi, videoları paylaşmağı unutmayın. Məncə böyük bir şey deyil. İzə qarşısında inşallah dəstəkləyərsiz.